Salam dəyərli vətənlər, salam Azərbaycan xalqı və təbii ki PAS TV-nin izləyicilərinin hər birinə, hər bir kəsə Allahın salam olsun. Öncəliklə deyim ki, kanala abunə olun, bəyənin, like düyməsini basın, çox aktiv olun, paylaşın. Çünki bura çox maraqlıdır. Burada adını görürsünüz, PAS TV, hər şey ola bilər. Beləliklə, dostlar və dəyərli vətənlər, bildiyiniz kimi bir neçə müddət əvvəl Afaq Aslan adlı bir Azərbaycanda ifaçı mı deyim, model mi deyim? Bu sualı zaten onun özünə də vermişəm o insana. Yəni o haqda bir video çəkdim, çox böyük bir rezonans falan, beş mekan. Və mən o videonu Mübariz TV-də bloklamışam. Bəzi dostlar, tanışlar mənə deyir ki, Süleyman, yəni burada xeyir ola. Çünki indi onun niyə görə mən bloklamışam o videonu, nəyə görə silmişəm, yəni belə deyək. İndi onun açıqlamasını sizə burada dinlədəcəm. Afaq Aslanla mənim səs yazım, danışığım olubdur. İndi isə siz onu dinləyin, izləyin, ondan sonra neynəyək, qaydaq, davam edək. Zəng edir. Alo. Bəli. Salam, eşidirəm. Süleyman dedənsən? Hə, Süleymandır. Dün önləri mən birinci Orxandan danışdım. Orxan kimdir? Hə, Orxan. Orxan ağayıb, hə. Hə, Orxanla danışdım, çünki mənə dünəndən bütün də, nə bilim, dost, tanış, hamısı mənə, mən sosial şəbəkəni izləmirəm son zamanlar, amma hamı mənə sulkardır. Girib sulkalara baxıram, sağ olsun, Orxanla danışdım, aydınlaşdırdıq, Orxan başa düşdü ki, bu sözləri mən deməmişəm, kimsə götürüb özündən yazıb, öz səhifəsindən reyting yığmaq, çünki axaq bu sözləri deyil. Dün mən istədim sizdən də əlaqə saxlayam, mənə maraqlıdır, bax, hamınız danışırsınız. Haqdakı Afaq Aslan bunu deyir, deyir, deyir. Amma mən onu heç bir yerdən tapa bilməyəm ki, harada demişəm o sözləri. Onu biriniz bir video şəklində atın, deyin ki, bax, Afaq, bu sözləri sən burada demişsən. Kimsə götürür özündən, ağzına gələn xəbəri yazırsa, bu ədə ki, bunu mən demişəm. Siz mən başa düşürəm, siz hamınız video blogersiniz. Amma siz video blogersinizsə, siz gördüyünüz xəbəri birinci aydınlaşdırmalısınız, sonra ona istinad edib öz fikrinizi bildirməlisiniz. Yox, aydınlaşdırmaq bizlik deyil, araşdırmacı jurnalistlərin işidir. Blogerin işi başqa şeydir. Biz nə görürük, onu o formada da yayırıq veririk efirəm. Biri götürür ağzına gələn yazıb, Kafa Qarslan bunu dedi. O demək ki, kimsə ağzına gələni öz səhifəsində... Yox, indiyənə qədər, bax qulaq as bir dəqiqə. İndiyənə qədər Afaq Aslan neynədi, nağardı, Süleymana nə, Aygün Kazımova nağardı, Röya neynədi. Onlar biz önəmli və maraqlı döyür. Bir dəqiq, kəsmə sözümü. Onlar biz o qədər maraqlı döyür, düzdürmü? Bizə maraqlı olan, mən siyasi blogerəm. Bizə maraqlı olan, siyasətə qarışmaq istəyən hansısa bir müğənnilərdir, hansısa belə məsəl üçün də, nə bilim, aktrisalardır ki, qədər sənin öz yolun var, ged öz yolundan məşğul ol. Sən gəlb nəyə siyasətə qarışırsan və bunu da bu Bakı nədir, o bir dənə belə şey var. O atdılar mənə bizim uşaqlar ki, mənim adminlərim. Atdılar ki, şey, bəs buna bax ki, gör burada nə yazılıb. Baxdım ki, siyasətə uyğundur ki, mitingə gedən belə, elə. Fusio, mən də gördüm onu orada, dedim, bir dəqiqə mən peçin odun qoyacaq. Məndə elə bir söz var da, bilirsin. Bir dəqiqə qulaq asma, nə? Şəxsən bir-birimizi nə mən sənə tanımaq, mən sənə tanımaq. Təbii, o hiç söz edir. Ümumiyyətlə, Orxanın videosunu mənə atandı, mən Orxanın videosuna baxandı, sonra Orxanın özündən dünən telefonda danışanda, mən başı şoka düşdüm ki, yəni, Nüzənlə o videoda danışan oğlanla, telefonda mənlə danışan oğlan eyni oğlandı. Yəni, ikiniz də mədəni kulturuna, yəni öz danışanınızı bilən uşaqlarsınız. Amma ki, o videoda elə şeylər danışırsınız ki, mən sizlə telefonda danışanda şoka düşürəm ki, yəni bu uşaqlar eyni uşaqlardır, görəsən. Uşaq deməyək də, uşaq olmazaq uşaq. Mənim özümdən böyük oğlum var, uşaq nədir? Mən cavanlaşdırıram da sizinlə. Dəysə. İndi sağ olsun, dünən Orxanla danışdıq, aydınlaşdırdıq, Orxan sağ olsun, sildi videodan o YouTube-u. Dünəndən prosesdirəm, səndən əlaqə saxlayam, tapa bilmirəm səni ki, yəni mən fikrimi izah edeyim ki, o sözləri mən deməmişəm. İndi qulaq as, deyirsən mən deməmişəm, düzdürmü? Sən o nədir o sayt? O sayt nədir? Yox, bir dəqiqədə deyirsən deməmişəm də, mən də insanım, sənə başa düşürəm. Mən təksif vermişəm. Ney, nədir? Nətər təksif vermişsən? Sən video çəkmişsən? Dün anda bütün xəbər səhifələri mənim çəkdiyim videonun prezident şəklində paylaşıbdır. Yəqin onda sən izləməmişsən, görməmişsən. Öz səhifəmdə də paylaşmışam. Dün anda deməli mənim menecerim, Zəhvuru bu Bakı posta. Deyir ki, bax, Afaq haqqında falan xəbəri paylaşmışsınız ki, Afaq bu sözləri. Ha, mənə də səs atmışdı Hamizə. Ayso, deyirəm ki, ona deyib, deyir ki, qaqas, əsaslandır da, bax, Bakı posta hamı istinad edib, hamı fikrini bildirir. Sən buna Afaqın adından yazmış
yazmışsan? Hardan götürüb yazmışsan? Qardaş qaçır, telefona cavab vermir. Axı da həmcə ona video atıb ki, o paylaşdığımı sil, sən reytingdə görə öz səhifənin baxış sayını qaldırmaq üçün kimisə adından nəsə paylaşırsan, götür Afaqın adından bu videonun təqsir formasında qoy ki, cəmaat görsün ki, sən özündən yazmışsan. Bakı post götürüb təqsir kimi videonda paylaşıb. Bakı postdan da başqa səhifələr götürüb paylaşıb. Prosto mən iki gündür mən şokdayam ki, mən ümumiyyətlə, mən dünən Orxana da deyirəm ki, mənim maraqlı deyil kim evində oturur, kim mitingə gedir, kim ərə gedir, kim boşanır, kim soyunur, kim geyinir. Mən ümumiyyətlə insanların həyatı haqqında heç vaxt fikir bildirməm. Nədə ki, siyasət mənim sferam deyil ki, mən özümə aid olmayan sferada hansısa fikir bildirəm. Mən dünəndən uşaqlar deyir ki, axı xəbərim var, siyasi blogerlər səni yuxub sürür. Deyirəm, ay başa deyirəm, mən siyasətçi deyiləm, bir şey deyiləm. Ağzında siyasi bloger deyirsənsə, bunların çoxu biznes adamlarında nə iş var? Bunlar siyasətçilərlə prinsip aparırlar. Səhv deyirəm, yoxsa düz deyirəm? Ay sağ ol. Mən dünəndə burası iki gün özüm şoxdayım ki, insanlar, yəni mənim demədiyim sözü necə mənim adıma yapmışlar? Mənə də maraqlı oldu da, Afiq, mənə də maraqlı oldu ki, bunu kim atıb, nə tər olub? Mənə atdılar dediyim kimi adminlər, bizim modeliyyat. Mən girdim sənin səhifəyə, nə qədər axtardım, qıstati, sənə bir sual verim, tanımıram da mən səni. Heç nə əyani, nə də həqiqi abi. Sən müğənnisən, modelsən. Mən hər ikisi, həm müğənni, həm fakturama görə modeləm. Çünki bir çox geyim işi, tədər var, geyim kampaniyaları var ki, yəni butiklər var ki, onlarla çalışıram. Müğənni olaraq da müğənnilik mənim hobbimdir. Yəni mahnı da oxuyuram, klip də çəkdirirəm. Amma ki, mən toy müğənnisi deyiləm, deyim sənə ki, toylara gedirəm. Yox, sən səhifəndə nə qədər orada qurdalandım, bir şey tapmadım. Elə gördüm, elə ancaq nəm şəkil zat çəkdirmişsən. Dedim, mən başa düşməm. Kimdir ki, yəni müğənnidir, nə deyək buna? Yəni müğənnidir, modeldir. Yox, model olaraq geyim butiklərindən çalışıram. Aha, amma okay. Ki, müğənni olaraq da yəni öz mahnılarım, klublarım var da. Yəni toy sferasının müğənnisi deyiləm. Ha, demək istədiyim nədir? Uğurlar, bir şey demirəm. Demək istədiyim nədir? Demək istədiyim odur ki, nə qədər mən Instagram attılar mənə. Baxdım, onu tapmadım. Sonra dedilər, filan yerdə paylaşıb da. Mən də ona istinad gətirdim, altta da linki qoydum. Amma yaxşı olardı ki, Süleyman, bax, zəng eləyərdim sənə. Yox, zəng eləməzsiniz. Ən azından. Deyirsən, Instagram'da girdim, baxdım, düzdür. Ən azından o fikri bildirməmişdən qabaq yazardın mənə bir kəlmə ki. Ama sən hardan, sən hardan tanıyıram. Mən sən mənim nömrə hardadır ki, elə deyirsən, yazardın mənə. Gör, mən elə durub bütün gün, düz eşələsəm tapmaq asandır. Amma indi durub sənə yazası deyiləm ki, onu sən Azərbaycan... Onlara baxanda Bakı yumruq boyda səhərdir, hamı bir-birini tanıyır. Azərbaycandakı insanlar sənə yaza bilər ki, məsəl üçün, ay filan... Bir insanı tapmaq. Elə də çətin problem bir şey. Mən səni necə tapdım? Sən də məni tapa bilərsən. Mən heç də mən nömrəmi qoyuram YouTube-a. Bu problem bir şey deyil. İstəsən sən də məni axtarıb tapardın ki, ay afaq, məsəl üçün. Deyərdin ki, bax, belə-belə bu söz demişsən. Nə haqla Azərbaycan qadınlarını təhqir edirsən? Mən də sənə deyərdim ki, ay Süleyman, harada təhqir edəmişəm? Siz bunu aydınlaşdırmamış uşaqlar hamısı düşmüşsünüz mənim üstümə ki, afaq, belə afaq, yazsa, sən necə? O insan oturduğu yerə şərəb öhtəmaz şürək. Amma mən bu dəqiqə vəziyyətdəyim ki, demədiyim sözü yapışdırmışsan bunu mənim üstümə. Ya elə bir söz deməmişsən də, sənlik də öldə siyasət, düzdür mü? Mənim siyasət heç mənim maraq dairəmdə olan bir sfera deyil. Yəni, durum deyim ki, mən ha vaxtda siyasi bir fikir, siyasi bir mövzuda hansı fikir edirmişsən. Yaxşı, tamam. Sənə bir video çəkərəm, o bir videonu da silər. O videonu çox xahiş edirəm. Bu, dünən Orxan sildi. Bu dünən səni tapa bilmirəm. İmkan varsa, sən də onu YouTube-dan sil. Yaxşı, eləyəm. Oldu, çox sağ ol. Tamam, təşəkkür, sağ ol. Sağ ol. Bəli, dəyərli vətənlər, bu formada Afaq Aslanla mən siyasi blogger Süleyman Süleymanlar arasında danışıq oldu və bu danışıqdan sonra insan həqiqətən öz tərəfindən çıxışını, öz fikrini bildirdi ki, heç bir mitingə gedən xanımlarımızı ümumiyyətcə heç kəsi təhqir etməyib və buna görə də mən Afaq Aslanın videosunu Mübariz TV-dən sildim. Bəzi dostlar bu barədə sual verirdilər. Buna mən cavabı bildirdim ki, bu niyə belə oldu? Niyə, necə oldu, nə oldu? Və ümid edirəm ki, növbəti videoların birində də bu bəzi meyxanaçılar var, hansı ki, mən orada faktla danışmışam. Amma təəssüflər olsun ki, bəziləri adını şair qoyub, şairə qoyub, nə bilim, nə qoyub, ancaq gedən sözü söhbəti başa düşməyiblər, nə qayrılırlar, nə inirlər, hansısa bir kampaniya aparırlar, nə inirlər, eləsinlər, problem yoxdur. Mən ona bir qısa video çəkəcəm bu yaxınlarda. Belə deyim də bir aydınlıq gətirəcəm, o başa düşməyən bəzi gəri zəkalılar üçün. Amma burdan demək istəyirəm ki, Süleyman Süleymanlı ilə mübarizə aparmaq asandır. Duxunuz çatırsa 27 ildir Qarabağ torp işğal altındadır və Əliyevlər bu hakimiyyəti satıb veribdir.
Yəni o barədə, o haqda orada mübarizə aparın. Aydın oldu yəqin ki. O video növbəti video olacaq, sonra gələcək dəyərli vətənlər. Bu videonu da çəkmək özümə borc bildim. Kanala abunə olun, bəyənin, paylaşın. Cənablar, Paz TV bura çox maraqlıdır. Hələ bura həddən artıq maraqlı olacaq. Heç belə tam fərqli bir kanalımız var bizim. Görəcəksiniz. Sağ olun.